Xalq artisti Mələkə Əsədova əməliyyat olunub. Global Xəbər xəbər verir ki, bu haqda sənətçi özü bildirib. İfaçı barmağından əməliyyat olunduğunu deyib, sağlamlıq həyatın ən böyük özəlliyidir. Hər zaman sağlamlığımızın qayğısına qalmaq üçün doğru və peşəkar həkimlərə müraciət etmək lazımdır. Mənim də bir balaca problemim var idi. Həkimlərimə müraciət etdim. Barmağımla bağlı problem yaranmışdı. Buna görə də əməliyyat etdirdim. Əgər əməliyyat edilməsəydi, böyük fəsadlara yol aça bilərdi.